Ağlamaların olur? Tez-tez, hər şeyə ağlayıram. Ama bu cür ağlayır, o tanıyan kimi oturur ağlayır, başka şey eləmir. Ağlama var. Həyəcan da olur. Olur. Həyəcan gələndə necə olursan? Ürəyim gedir də dayanmır yerində. Çırpınır. Əllərin qıc olur. Qıcı olur, Mama nəsə dedi. Qan istəmir. Necə olur əllərin göstər? Belə qıc olur. Hə, belə. Ağ olur, qan istəmir, qıcım tutur. Sanki iflic də yəni. İflic kimi olursan. Hə, uzaq yol getsin, maşında da eləmiş olur. Oturur. Necə uzaq yol O da gedəndə? ki, məndən sonra oldu, qorxu ilə gəldi məndə. Qorxu gəldi sənə? Çünki yoldaşım da evdən gəlib gec gəlmişdi. Hələ 5-də gəldi. Mən yuxu gördüm. Yuxuda görüm kimsə məni bıçaqlayır. Aha. Mən o qədər qorxdum, ondan sonra məndə oldu. Adi bir yola çıxıram, məsəl üçün, qızıl olur. Aha. Qan istəmir, donur, qıçım tutulur, uyuşur. Nə qədər vaxtı beləsən? 8 ildir evləndə ağrı da oldu. Yəni çox əsəb keçirirəm, ürəyim çırpınır yerində dayanmır.